dəfənin hit mahnısında bu dəfə peşəkar ifaçı və musiqi tənqidçisi bizim Elnarədir. Eşklə bəzədir hər yan, eşk ilə boyan. Hitparat haqqında danışanda mənim Aygün Kazımovanın yazdığı şeir yadıma düşdü, xatırlayırsansa. Bu hitparatdan sonra yazılmışdı o şeir. Bilmirəm, bu hitparatdan sonra sənə şeirlər həsr olunacaq ya yox? Ola bilər. Ana olmağa hazırlaşan Elnarə zamanını bizə ayırıb bu dəfə öz zövqünü göstərəcək. Hal-hazırda siz, əziz tamaşaçılar, mənim zövqümü görəcəksiniz. Konservatoriya bitirmişəm və musiqi tənqidçisi. Bunu bilərəkdən Elnarəni dəvət eləmişim. Bu kürsüdə hər sənətçi otura bilməz. Canım mənim. Hə, Allah rəhmət eləsin İlhamə xanıma. Valla zarafatları hələ də dilimizdə, dodağımızda. Bir-bir bütün musiqilərə qulaq asmışam. Mətnləri dinləmişəm. Kim harda nə mesajı vermək istəyir? Bu çox vacib. Başa düşürəm ki, burdan bir nəfər gedəcək də, mənim üzümdən gedəcək. Keçək hitparatdan uzaqlaşdırılan məşhura. O ilk dəfə albumunu buraxanda, ilk dəfə bu sənətə adımlarını atanda, onun yanında, bax bu şəkildə gördüyünüz heç kəs yox, məhz mən var idim. Lətfə, səni çox istəyirəm. Bağışda məni. Amma mahnını doğrudan başa düşmədim. Mətni anlamadım, mesajı anlamadım, mahnı mənə çatmadı. Hit nədir? Çox populyar, çox qulaqda səslənən, çox dillərdə dolaşan mahnıdır. Hitdir mi səncə bu mahnı yoxsa? Məncə deyil. Lakin ola bilər hər şey tərsinə, dönə bilər bu saatdan sonra sən və mən. Heç bunları sıradakı gəlsin yəni. 10-cu yerə layiq gördüyü məşhurun mahnısını bəyənmədi. Şablon və banal hesab elədiyim mahnılar var. Bu hitparatda var mı? Var. Və onların arasında ən az mənə görə, ən az eşitdiyim, radiolarda ən az eşitdiyim mahnı 10-cu yerdə Samir Piriyevin mahnısıdır. Yeri gəlmişkən Samir çox gözəl ifaçıdır. Banal və şablon səslənir mahnı, mənə görə belədir. Banal və şablondur, çünki adi sözlərdir, yəni adi müraciətlərdir, bir gözələ ithafdır. Mən səni sevdim, sən məni sevdin, gecələr yatmadım. Hal-hazırda, yəni bugün zənnimcə bu mahnı burada yerləşən digər ifaçların mahnılarından bir o qədər də populyar deyil. Gözəlim sənsən, mələyim sənsən, yar sən varsan yaşayır çılğın arzuma. Elnarə pambıqla baş kəsməkdə davam edir. Bizdə 9-cu yerdə Sevda xanımdır. Sevda Yahyayeva. Hadi oradan. Hadi oradan. Hadi oradan şarkısıyla. Konsertdən görüntülərdən baxdım da mən bu mahnıya. Görüntü super idi. Özü də çox gözəl görsənir. Necə qıydın ona 9-cu pillə? 9 ola görə ki, hadi oradan. Bütün bax bu yerdə qalan 8 ifaçının yanında müqayisədə 9-cu yerdədir mənə görə. Mahnı mənə yapışmadı. Deməyəcəm ki, mahnını mən anlamadım, qoy tamaşaçılar elə deməsin, elə nəyə gəldi, deyir, anlamadım. Elə bilərsiniz ki, məndə nəsə problem var, mənim anlamaqla problemlərim var, elə deyil. Amma bu mənim zövqümdür, yəni. Mahnını mən bir o qədər də popülər hesab eləmirəm. Sevgiymiş, aşkmış, hadi oradan, hepsi balavra. Gönül bu söz dinləməz ama, aptal değiliz ya. İhaneti giymişsin, üzerine yakmışsın yalancı ateşinle. Nömrə 8, Elnarə ilə aralarında soyuq küləklər əsən, Natəvan. 8-ci pillədə durur bizim dostumuz, qardaşımız Muxtar Abseynovun mahnısı. Hə, harada bildin? Və Natəvanın ifa elədiyi İstərəm mahnısından danışırıq. Kifayət qədər populyar hesab edirəm mahnını. Ona görə də məsələn 10-cu yox, 9-cu yox, mən 8-ci yerdədir. Görək, təmizdir sən. Görək, 10 yox, 9 yox, 8, kifayət qədər populyardır. yəni bir müqayisə edirəm də. Mart ayı üçün popülyarlıq budur, yəni mənə görə 8-ci yerdədir. Dostumuz dedin, amma mən bilirəm dost deyilsiniz indi. Yo, dostumuz, qardaşımız Muxtar üçün dedim mən. Qardaşımız dedim, axı. Niyə karıxdırırsan mən? Qardaşı oxşuyur. Mənim
Heç kəslə problem yoxdur, həqiqətən. Mənə salam verən adam hələ həyatı boyu olmayıb ki, desin ki, mən Elnarəyə salam verdim, o mənim salamımı almadı. Heç kəs onu çıxıb deyə bilməz. Amma mən çox adam adını saya bilərəm. Deyə bilərəm ki, illərdir salam verirəm, adam mənim üzümə baxır, salamımı almır. Mən də atıram Allahın ətəyini. Nömrə 7. 7-ci yerdə bizdə Günayın mahnısıdır. Sən gedən gündən. Əslində sən gedən gündən deyəndə mənim Zülfiyə Xanbabayeva mahnısı yadlaşır. Sən gedən gündən gündüzlərim oldu gecə sən. Gəl keçmə gündən həsrətə dözməyirəm. Bax, mahnı belə olmalıdır da. Bax, Günayın bu mahnısı da deyim populyar, az populyar deyil ha. Sadəcə bu mahnını zamanın axarına buraxırıq. 10 gün bundan qabaq çıxan mahnı hit ola bilməz. Aynalara uzanırdım, keçməsin beynimdən. Arzulara yasak koydum, yolladım gelbimden. Şeytanına uymasın, söylemeni yormasın. Nömrə 6. Mən Elzə Seyidcanın, Respublikamızın əməkdar artistləri gəlmişkən, Elzə Seyidcanın yaradıcılığını bəyənən insanlardanam. Bütün Zalə xanım da, Elzə xanım da bunlar özləri yazırlar, özləri oxuyurlar. Maraqlı səslənsin deyim. Hə, arada amma Tünzalə bir dəfə Elzəyə yazsın, Elzə də Tünzalə üçün mahnı yazsın, görək nə olur. Sən də yazırsan hərdən, hə? Hərdən də. De necə unudum mən sənin bu sözünü, hərdən unuduram lap özümü, özümü. Ayda Elzə xanıma. Ayda Elzə xanıma. Mənim zövqümə görədir Elzə xanımın yazdıqları, amma bir mənalı qarşılanmır. O özünə bəraət qazanmağa çalışır. Hamı anlamır onun yazdığını. Mən heç gözləmirəm də ki, hamı Elzə xanım anlasın. Mən görürəm ki, onun bir mahnısından, yazdığı bir əsərdən 20 dənə mahnı rahat düzəltmək olar. Anlamaq, onu həzm eləmək çox çətindir. Onu hamı, hər beyin, hər qulaq, hər düşüncə, hər dünya görüşü anlaya bilməz. Var kütləvi mahnı. Nanahnani, nahnani, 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 qutardı, mahnı qutardı. 3 dənə notdur, dala, qabağa, sağa, sola qutardı, qeybdi. Hamımız bilirik. Var sənət. Göstərmək üçün yazılan mahnılar. Bax, Elzə xanım mahnıları elədir. Hərdən mənə elə gəlir ki, onun informasiyası aşır daşır onun beynindən sanki. O, onu məcbur şeirə, nota, elə bir o informasiyanı ora tökür. Başa düşürsünüz, elə bir alır onu kosmosdan, alır. Və ora sadalayır, ora boşaldır da ürəyini. Bəlkə də ki, məsələ, o not yığını kimi görsənə bilər. Amma mənə yox. Döndü fəsli, keçdi zaman, yox illərdə qalmışam, heç kim səni. Nömrə 5. Tünzalə Ağayevadır. Respublikamızın əməkdar artisti. Amma xanımları tez yola salırsan. Nə bilim? Amma çox xanım idi də. Musiqi tənqidçisi kimi. Mən bir dənə söz tapıb deyəmərəm ki, niyə burası belədir, niyə orası belədir. Ona görə nömrə 5 ki, mahnı təzə çıxıb. Fevralın mahnısıdır. Sən gəl bütün mahnıların tarixi nə qədər araşdırmışsan, hə? Necə, mən deyirəm də, mən ya ədalətliyəm, ya da ki, özümdən burada hoqqa çıxartmalıyam. Mən hoqqa çıxartmağı sevmirəm. Yerdə qalan bu ifaçıların ifalədiyi mahnılarla müqayisədə hələ ki, bu mahnı çox yaşıldı. Çox yaşıldı, hələ yetişməyib. Bir sarıngah, deli gönlüm, gidişimlə yenə öldüm. Nasıl dərsim, bitti bu aşk, mən hər şey sənlə gördüm. Elnarə xatunun mahnısını yerə göyə sığdırmadı. Mahnı o qədər pozitivdir. Mahnı belə həm indi populyardır da. Yəni, 6 aydan sonra mahnı da populyar olmasa da onda mahnı nəyə yazılıb? Mahnıya qulaq asıram, gülməyə bilmirəm də. Yəni, dodağım qaçır da. Deyir ki, sağ göstərib, sol gedərəm. Hə, qorxma xatundan, nə bilim, gəl oxu, gəl çıx qarşıma. Əməli başlı meydan oxuyur da. Adam əməli başlı iddiasını göstərir. Mən deyir, həmişə oxuyacağam, sən əməl edir, səni deyir, ləhamı yola verəcək. Mahnı heç də şablon deyil, yeri gəlmişkən. Təcili məni parodiya ilə xatun. Sağı göstərərəm, sol vuraram. Laf istəsəm, sən od qoyaram. Hər şey tezin, amma bir düzü. Qızıl üçlüydə isə müğənni tərəfkeşlik etdi. Axı, mən Muxtarın mahnısını necə bəyənməyə bilərəm? Mənim axırıncı mahnım Muxtarın yəni bəstəsidir. Ona görə də mən tərəfkeşlik eləyəcəm hal-hazırda.
individual bir mahnıdır. Özünə həsr edib mahnını adam, öz fikirləşdiyini, öz həyat tərzini. Zirvədən Namiqi bircə pillə ayırdı. Son vaxtlar, hesab edirəm ki, son vaxtların çox populyar mahnısıdır Şəkərim. O yeni çıxıb. Yeni çıxıb, amma tutdu da mahnı. Mən səni öpmədim, yanarımdan Şəkərim. Danış ki, bal süzülür, donarımdan Şəkərim. Və həftənin hit mahnısı. Dostlarımız, qardaşlarımız, bizim... Ex-duet ortaqlarından biri. Ex-duet ortaqlarımız, ikisi. Cibdə varsa pul, nə tez unutdum. Life is wonderful. Biz ruhən yaxınıq da bir-birimizə, yəni bu uşaqlardan ruhən yaxınıq. Bunlar mənim favorimdirlər də, favorim budur. Mahnı sosial mahnıdır. Mahnı standart mahnı deyil, mahnı şablon mahnı deyil. Mahnı elə belə lələ gülə, mən xatunam, mən Nurayam deyil. Bu başqadır. Orada yerdə qalan tamam başqadır. Həmən oğlanam mən. Zəmanə dəyişib, musiqi dəyişib, fikirlər dəyişib, şəhər çox dəyişib, maraqlar dəyişib, zövqlər dəyişib, xosin ömrə dəyişib.